Haşr suresinin 7. ayəsinin tərcüməsində Rəsulun verdiyini alın, qadağan etdiyindən çəkinin. Bu sözlər bir hadisəyə bağlıdır ya ümumi olaraq hər bir hala aiddir bu ayə. Haşr suresinin 7. ayəsindəki bu hissə Estağfirullah ve ma atakum rasul fahuzu ve ma nahakum fantahu deyə o ayət-i kerime yadımda qaldığı müddətcə qənimət ayəsinin tərkibidir. Estağfirullah. Mə əfəllah alə rəsulihi min əhlil qura fəlilləhi vəli rəsul vəli zil qurbə vəli yətəmə vəli məsəkini vəbli səbil keylə yəkunə dulətən binə ləğniyyəyi minkum və mə ətəkum rəsul fəxuduhu və mə nəhəkmanu fəntəhu və attəqullah innəllah şədidul iqab. Bəli. Ayət-i kərmənin məalı budur ki, mə əfəllah alə rəsulihi min əhlil qura. Allah subhanə ta'ala rəsuluna döyüş qənimətləri zamanı Rəsul qənimət olaraq verdiyi, çatdırdığı şey Allah üçündür, Rəsul üçündür, yaxınlar üçündür, yetimlər üçündür, yoxsullar üçündür və İbn-i Səbil yol oğlu üçündür. Niyə? Keylə yakuna dulətən beynə ləğniyə. Ki, varlar arasında istismar, mənimsəmə vasitəsinə çevrilməsin. Bundan sonra deyir, və mə ətəkum rəsulü fəxruhu, Allahın rəsulü sizə nə verərsə onu götürün, və mə nəhəkmanu fəntahu, sizə nə verməsə ondan da ərinizi çəkin, və attəqullah, Allaha itaat edin, Allahdan qorxun, innallah şədidul iqab, çünki Allahın, həqiqətən Allahın cəzası şiddətlidir. Bu ayət-i kərimənin mənası birbaşa qənimətlə əlaqədərdir. Qənimət kimə bölünəcək və kimlərin arasında bölünəcək. Bununla belə bir də ümumi şamil mənası var ki, o da Rəsulullahın bizə verdiyi hər şeyi qəbul etmək, məaddi mənəvi hər şeydən gelir söhbət və qadağan elədiyi hər bir şeydən də özümüzü qorumaq ki, bu da ayət-i kərimənin ümumudur. Xüsusda nədir? Qənimət malı haqqında söhbət gedir və qənimətdən kimə nə versə onu götürün Rəsulullah sallallahu əleyhi və səlləm və buna razı olun deyilir. Ayət-i kərimənin nədir? Ümumu, yəni xüsusu. Yəni ayət-i kərimə buna aiddir. Bir də var ümumu. Ümumu götürəndə də ayət-i kərimə Rəsulullahın verdiyi hər bir şeyə, maddi mənəvi hər bir şeyi qəbul etmək, qadağan etdiyi hər şeydən də çəkinmək mənası verir. Və hər hansı bir hadisə ilə əlaqədar nazil olduğunu da təfsir alimləri qeyd etmiyib.